Sevgi mezarda, üreği azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar atta, atıldı namus. Üreyler yara, taleyler kara, namussuzlara kuduzdu namus. Satanlar satır, alanlar alır, kara kapıydı, ucuzdu namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Üreyler yara, hey taleyler kara, namussuzlara zinetti namus. Gayretti namus, bize Tanrı'dan neymetti namus. Sevgi mezarda, üreği azarda, ahır pazarda satıldı namus. Ne kaldı yatta, mehbet atta, ayaklar altta, atıldı namus. Gülnare. Salam ana. Bura gel. Tez gel. Gel bura gör. Ana sen ne inirsen? Bundan seyli ölsen yaxşı olardı. Ana. Bana bak. Seni buna göre eziyet çekip büyütmüşem ha? Üzümüzü qara elədin. Axmaq kız. Ne oldu baxı ha? Ne olduğunu bilmirsən ha? Heç bilmirsən? Ana. İzah eləyə bilərsən. Belki karnındaki uşağın kimden olduğunu da bilmirsən. Sen ne danışırsan ana? Ne deyim, ben sana böyle terbiye vermişim. Bizi diri diri mezara gömdün. Abırsız, namussuz. Neç oldu ki böyle alçaklık eləyə bildin Gülnare? Hiç utanmadın, utanmadın. Ana, ben bilmirim. Bilmirim ne deyirsən. Neyi bilmirsən, yaramaz kız, neyi bilmirsən? Ne haqda danıştığını başa düşə bilmirəm. Niye bana böyle şeyler deyirsən, hə? Bundan sonra elə ölsən yaxşı olardı. İndi sənə görə küçəyə də çıxa bilməyəcəyi yapırsız. Leyaqətsiz. Sən niye böyle bir şey elədin, de mənə, de. Anacan. Bizi bir yabır elədin. Anacan bağışla. Mən fikirləşmirdim ki o yaramaz belə bir şey eləyə bilər. Amma sənin dediğin sözlər düz deyil. Mən sizi bir yabır eləyəcək heç bir iş görməmişəm. İndi sənə görə həmişə başı yuxarı gəzən atan utandığından başını qaldıra bilmir. Ax o müəllimdir. İndi küçədə necə başını qaldırıb gəzəcək? Səhər qalxdım ki evdə yoxdur. Allah eləsin ona heç nə olmasın. Utanmaz. Səni bağışlamayacağım. Atana nəsə olsa səni heç vaxt bağışlamayacağım. İşidirsən? Heç vaxt. Bildin? Namussuz. Təbrik edirəm dostum. Çox sağ ol. Amma bəsdir, belə tələsməyin. Axı uşaq hələ doğulmayıb. Yaxşı görək, bu nə deməkdir? Allah qoysa o günü də görmək bizə nəsib olar. Hə, düz deyir. Bu bayram kimi bir şeydir, Əlişir qardaş. Təbrik edirəm, Əlişir qardaş. Çox sağ olun. Birinci uşağın oğlan olmağı başqa məsələdir. Oğul olsun, qız olsun, Allah verən payıdır. Hə, elədir. Hə, düzdür. Bəs sən nə deyirsən? At olmaq tamam başqa bir histi, hə, Əlişir? Mhm. Baxın, bu oğlan heç danışmaq da istəmir. Gərək sual verib cavab alasan. Sakit. Salam, Salam. Əleyküm salam. Salam.
Yaxşı uşaqlar, mən sonra danışarıq oldu. Yaxşı, yaxşı qardaş, oldu. Danışarıq. Hı-hı. Batır, görüşənə dək. Yaxşı, ged işini gör. Yazıq Əlişir bəy, az qala gözələ elçi göndərəcəkdi. Ha, elədir, heç demə. İndi dostum iki od arasında qalıb. Sənsə onu təbrik eləyib üzünə gülürsən. İstəyirdim, biraz onun kefini qaldırım. Uşağının olacağını heç sevinmir. Bilirəm ki, o evladını heç vaxt atmaz. Düzdür. Ona görə də buna şükür eləyib, onu qınamağımız düzgün deyil. Hə, düz deyirsən. Gəl otağımıza gedək. Yaxşı. Gedək, gedək. İşləmək lazımdır. Görələ nə qədər işlərimiz var, qalmışıq burada. Sənədlərin hamısı yığılıb qalıb. Görəsən, axşama kimi qutararam. Lənətə gələsən. Elə bircə bu qadın çatışmırdı, Sibil. Bunun da bir yolunu taparıq. Salam Abdullah əkəm. Əleyküm salam. Məndən nəsə işim var idi? Təbrik eləyirəm, Abdullah həkim. Hər şey artıq geridə qaldı. Sağ ol. Abdullah həkim, demək istəyirdim, sizin qarşınızda çox xəcalət çəkirəm. Niyə xəcalət çəkirsən? Abdullah həkim, mən doğrudan da arvadımdan boşanmaq istəyirdim, amma qəfildən... Bəs dəlişir. Özünə əziyyət vermə, xalan artıq hər şeyi dedi. Amma bunu bil ki, uşaq öz-özünə peyda olmur. Əgər ailənlə normal yaşayırsansa, onda niyə boşanmaq istəyirsən? Mən istəmirdim ki, belə olsun. İndi nəyəcəyimi bilmirəm. Nəyəcəyini mən sənə deyəcəm. Ey, daha bəsdir. Mənə eşidirsən? Başını niyə ağrıdırsan? Sən bizi də, özünü də, ailəni də çox yordun. İndi get sakitcə öz arvadınla, doğulacaq övladınla birgə yaşa. Ha. Bir həftə sonra gözəlin toyudur. Onu Fərhada verirəm. Onları rahat bırax, səni iki dəfə xəbərdar eləmişəm. Bu, axırıncı xəbərdarlığımdır. Qasım əmi deyil. Nə olursa olsun, sən maşında otur. Hər nə problem çıxsa da, başa düşdün? Salam, Qasım əmi. İçəri keçək.
Senden yalnız birce defa soracağım. Elşir'in dediği söz doğrudur. Sen benim kızımın namusunu, leyaqetini lekelemisen? Hı? Danış! Əmi, mən heç nə eləməmişəm. Niyə mənə belə sözlər deyirsiniz? Düzünə də yaramaz! Vallahi əmi, mən heç nə eləməmişəm. Əlişir özü sizi aldadıb. O özü tələbə yoldaşı ilə evlənmək istəyir. Ona görə də Gülnarədən boşanmağa qərar verib. Onda niyə Əlişirlə? Toydan bəri itlə pişik kimi yola gedirsən? Düzünə desəm... Mən vaxtilə Gülnarəni sevirdim. Elə indi də sevirəm, əmi. Amma Əlişir sizi aldadıb. Onun məqsədi başqadır. O sadəcə Gülnarədən canını qurtarmaq istəyir. Mən də bunu bilib Gülnarəyə elçi göndərdim. Özünüz də bilirsiniz, xəbəriniz var. Əgər mən o dediyi kimi alçaq olsaydım, heç bunu eləyərdim, elçi göndərərdim. Özünüz fikirləşin. Əmi, Əlişir siz fikirləşdiyiniz adam deyil. O sizin qardaşınız oğlu olduğu üçün səbr eləyirsiniz. Əgər başqa adam olsaydı, onu çoxdan öldürərdiniz. İnanın mənə. Amma mən qızınızı sevirəm. Bəsdir. Bir də bu sözü ağzına gətirmə. Bundan sonra qızımın ailəsinə qarışmayacaqsan. Hətta onun qarşısına da çıxmayacaqsan. Eşitdin məni? Yoxsa səni öz əllərimlə öldürərəm. Başa düşdün? Gəlin. Eşidirəm, anacan. Sən bir bura gəl görüm. Yaxşı, gəlirəm. Gəl otur. Buyur, anacan. Gəlin. Necəsən, yaxşısan? Hə? Nə xəbər var, de görüm. Yaxşıyam, hər şey yaxşıdır, ana. Bəs mənim nəvəm nə deyir? Nədir, heç nə yemək istəmir? Hə? Bilmirəm, ana. Hələ ki, o məni elə də narahat eləmir. Oy? Səni narahat eləməyi vacib deyil, qızım. Sənin ürəyin nə istəsə, onu eləmək lazımdır. Çünki bunu mənim nəvəm istəyir. Bax belə. O özü hələ heç nə başa düşmür. Hələ çox balacadır. Yəqin Əlişir çox sevinir, hə? Anacan... Bilirsiniz, Əlişir dünən gecə evə gəlməyib. Başa düşmədim. Dünən axşam evdən gedəndən sonra geri qayıtmadı? Yox. Ay. Ona zəng elədin? Bəlkə işdə növbədə qalıb? Bilmirəm, anacan. Zəng eləməyə biraz qorxuram. Deyirəm, bəlkə siz özünüz ona zəng eləyib soruşasınız. Belə olmaz axı. Gərək ona zəng eləyəydin, qızım. Gəl, ay kişi. Ha, nə inirsiniz? Nə var, nə yox? Salam, atacan. Salam, qızım. Gəl. Qızım, sən get çay dəmlə gətir. Yaxşı, oldu. Yaxşı gedib gəldin. Ha, sağ ol, sağ ol. Oturub dincələ bildiniz. Yaxşı oturduq. Çox yaxşı. Deyəsən, yaxşı dincəlmişsən, ha? Çayxanada... Dostlarımla oturub yaxşıca yemişdik. Hə, yaxşı eləmişsən, ay kişi. Arada çayxana edə getmək lazımdır. Düz deyirsən. Bəs Qasım buralara gəlməyib? Gəlməli idi. Unut getsin. Ay kişi. Oğlun gələndə otur bir ondan ciddi söhbət elə. Niyə? Hər şey yaxşıdır? Yaxşı deyil. Dünən axşam qudalarının yanında evdən çıxıb getdi.
İlahi, elə o gedəndi, evə qayıtmayıb. Bilmirəm o niyə belə eləyir. Qasım əmi hər şeydən xəbər tutub? Ümumiyyətlə, o bunu hardan eşidib? Amma mən sənə heyran qaldım, qardaş. Gözlərinə baxa-baxa qızınızı sevirəm dedin. Nədir, qorxudan ürəyin düşdü? Niyə danışmırsan? Heç qorxan adam bu sözləri deyə bilərdi? Yox, sən xəstəsən, dostum. Normal adam belə şey eləməzdi. Hə, deyəsən dəli oluram. Mən onun üçün çox darıxıram. Az qalıram ki, ağlımı itirim. Yaxşı, gəl içəri girək. Əlişir? Hara gedirsən? Görmürsən? Görmürəm. Sən necə kişisən, ha? Biz artıq nişanlanmışıq. Xəbərin var? Bir həftədən sonra bizim toyumuz olacaq. Səndən soruşuram, xəbərin var? Fərhad, mən sadəcə işlə əlaqədar... O mənim arvadım olacaq. Sənin ondan nə işin ola bilər? Mənə bax, əgər bu qədər sözdən sonra yenə gözəlin ətrafında gəzib eləsən, onu bil ki, sən kişi deyilsən, eşitdin? Fərhad, birincisi o sənin arvadın deyil. Aha. İkincisi isə bu nikah deyil, razılaşmadır. Bunu sən də bilirsən, mən də bilirəm. Hə, nə olsun? Hə? Bax, bunun sənə nə dəxli var? Sabah o mənim arvadım olacaq. Başa düşdün? Səni axırınızda və xəbərdar edirəm. Nə deyə, nə deyirsən? Siz yenə dalaşırsınız? Artıq bəstirində. Mənə bax, bu dostundan başqa nə eləməliyəm, hə? Batır, məsələn, sən gözəllə nişanlandığımı bilirsən, düzdür, hə? Düzdür? Hə, bilirəm. Bax, bu əclav, sənin dostun, mənim arvadımı rahat buraxmır. Ey, mənə bax, bəsdir, yavaş danış. Yəni, qolatma mənə, eşitdin? Yaxşı, bəsdir. Yaxşı, sakitləşin də. Yaxşı, deymə. Burax məni, Batır, vur. Mənə vurmaq istəyirsən, vur da. Əlindən gəlmir. Niyə baxırsan mənə? Yaxşı, mən sənə barmağımı da vurmaram. Sakitləşin, dedim. Eşitdin? Vursan, məni də həbsxanaya göndərərsən. Yaxşı. Səni yaxşı tanıyıram. Yaxşı. Ey, mənə bax, sən özünə belə çox güvənmə. Yaxşı, dostum, sən hələ gördüyün işlərə görə cavab verəcəksən. Yaxşı, Əlişir, Əlişir, özünə al. Əlini çək. Bəs, gedək. Yaxşı, sakitləş. Rədd ol gözümün qabağından. Bəs, səndən hələ danışacağıq. Gəl, gəl, gedək, gedək. Bu laf ağlını itirib ki. Əlişir, çalış özünə əl al. Mən özümü necə elə alım, Batır? O yaramazı görmürsən? Yaxşı, evə gedirsən. Başqa hara gedə bilərəm ki? İnanırsan, artıq o evdən də bezmişəm. Düzünü desəm, heç orada getmək istəmirəm. Başımı itirmişəm. Hər şey öz yoluna düşəcək, dostum. Sadəcə, biraz səbir olmaq lazımdır, qardaş. Salam əleyküm. Salam, əmi. Əleyküm əsəlam. Əmi? Əlişir, necəsən? Yaxşı, onda mən getdim, Əlişir. Yaxşı. Yaxşı, əmi. Oldu, görüşərik. Görüşərik. Necəsiz? Əlişir, oğlum. Sən kürəkənim olmazdan əvvəl səni oğlum hesab edirdim. Bunu bilirsən də? Hə, bilirəm. Nahaq yerə deməyiblər. Qızını qohuma ərə versən, özünə bir oğul qazanarsan. Amma bu qohumluqdan düşmən də qazanmaq olar.
Sadece ben bir şeyi başa düşmürüm. Sen necə oldu belə oldun, qardaş oğlu? Ha? Qızımdan boşanıb, sevgilinlə evlənmək üçün qızımı, mənim ailəmi bütün aləmdə biabır eləmək istəyirsən? Əlişir, bəs bu sənin də ailən deyil. Biz qardaşımla bir ailə deyildik. Əmi, siz səhv eləyirsiniz. Xahiş eləyirəm. Mənə diqqətlə qulaq as. Görürəm, sənlə danışmağın xeyri yoxdur. Onsuz da özünü haqlı çıxartacaqsan. Qısası, mən qızımı götürüb ev aparacağım. Sənsə, nə istəyirsən onu da elə. Amma bir xahişim var. Qızıma şər böhtan atıb, ailəmizi, nəslimizi ləkələmə. Gəldin, Abdullah. Otur. Həmişə iştahlı olasız. Sağ ol, sənə də nuş olsun. Ona nə oldu? Təzə yeməyə oturmuşdu axı. Mənə niyə belə baxırsan? İşdə nəsə bir şey olub? Yox. Sadəcə bugün Əlişirlə oturub danışdım. Ona nə dedin? Bu artıq vacib deyil. İndi qızıma yaxınlaşmayacaq. Ha, sən də qızınla danış. Qoy ağlını başına yıxsın. Yaxşı. Anam bunu bilsə necə olacaq? Alo, Əlişir, sənsən? Bilirsən, mən ömrümdə sənin kimi abırsız qız görməmişəm. Ərimi rahat bırax. Nə qəlbə qızsan? Tezliklə ərim ata olacaq. Nədir, ondan sonra da onun dalınca qaçacaqsan? Səndə heç utanan üz yoxdur. Utanmaz. Həh, indi ürəyin rahat oldu? Məni diri-diri qəbrə qoydun, Əlişir. Atam yazıq, gör nə vəziyyətə düşüb. Nədir, yoxsa ona baxıb zövq alırsan? Ey, çox danışma. Bura bax. Deyəsən, dilin çıxıb ha. Hə? Nədir, sən elədiyin səhvlərə görə mən günahkaram? Niyə bunu əvvəldən fikirləşmirdin, hə? Niyə? Axı, niyə sənə görə hamı əzab çəkməlidir? Heç bu barədə fikirləşmirsən?
Ha? Ben aldandım. Nece dəfə bunu deməliyəm? Nə vaxta kimi bunu üzümə vuracaqsan? Ömrüm boyu. Ömrüm boyu. Çünki sənin bu iyrənç sifətinə baxaraq yaşamağa məcburam. Qasım, gəl yemək ye. Yaxşı, daha bəsdir fikirləşdin. Belə getsə xəstələnəcəksən, Qasım. Mən Gülnarə ilə də, Xurşidə ilə də danışdım. İkisi də deyir ki, bu düz deyil. Kimsə özündən uydurub. Sabah get, qızını evə gətir. Qoy boşansın. Ana, salam, necəsən? Salam, qız. Yaxşısan? Yaxşıyam. Atam yaxşıdır? Necə olacaq? Yaxşı deyil, qızım. Səhər bizə gəlmişdi. Heç keyfi yox idi. İndi necədir, hə? Axı, necə yaxşı olsun? Siz bizi tamam məhv elədiniz. Ana, niyə belə deyirsən? Axı, mən sənə dedim, hamısı uydurmadı. İndi atam nəyiniyir? Heç nə, indi həyətə düşdü. Bütün günü bayırda gəzib. Hara gedib, neyniyib, mənə heç bir şey demir. Ay Allah, ümid edirəm sağlamlığı qaydasındadır. Ana, ehtiyatlı ol. Atama yaxşı bax. Hə, çalışıram. Amma indi mənim özümə baxan adam lazımdır. Ay ana, məni qorxutma, xahiş edirəm. Qoy talıb gəlsin. Humayunu da götürüb, sizə gələcəm. Lazım deyil. Səni görsə daha çox əsəbləşəcək. Uf, ana, çox narahat qaldım axı. İndi mən necə yatım? Yaxşı, bəs o özü nə dedi? Dedi ki, sabah qızını da götür, gəl, artıq boşansınlar. Boşansınlar? Ana, atamla danış, qoy belə bir şey eləməsin. Məncə desəm də heç bir xeyir olmayacaq. Yaxşı. Gedim görüm atan nə eləyir. Yaxşı ana. Əgər nəsə olsa mənə zəng elə. Oldu? Yaxşı. Ay Allah. Elə hər şey yenicə yoluna düşürdü. Aydın məsələ idi ki, bu işin axırı yoxdur. Yalanla başlayan bir şeyin axırı necə olmalıdır, axmaq qadın? Yaxşı yata bildin? Sən burada nə inirsən? Bax, xətrimə dəyirsən, gözəl. Məyər bir qız... Nişanlısını görəndə belə salam verir. Üstə gəl də, məndən köbut danışırsan. Ah, sənə başa düşürəm. Belə tez öyrəşmək çətindir. Amma bundan sonra belə eləməsən yaxşı olar. Yaxşı, mən bunun üçün çalışaram. Oldu? Olmadı. Bugün gedib nikah kəstirməliyik. Mən öz maşınımla getsəm olmaz? Yaxşı görə. Nədir, yenə qaçmaq istəyirsən?
Bunu indi sənin yadına salmaq istəmirdim, amma özün məni məcbur edirsən. Mən sözümün üstündə durdum gözəl. İndi sənin növbəndir. Ana? Ha? Nədir? Niyə təəccübləndi? Yox, ona görə təəccübləndim ki, sən heç vaxt bizə səhər tezdən gəlməmişdin. Hər şey yaxşıdır? Yaxşı deyil. Anacan, gəl evə gedək. Yox, evə gəlmirəm. Mənə bax, səndən söhbətim var. Hər şey yaxşıdır, eşidirəm. Heç nə yaxşı deyil. Elə bu dəqiqə evə get, əşyalarını yıx, evimizə qayıt. Ana! Hə, düz başa düşdün. Sən boşanırsan. Mən eşitdin? Birdən-birə nə oldu axı? Söhbəti uzatma. Qalanını evə çatanda danışarıq. Yox, anacan. Gülnarə. Mən boşanmayacağım, ana. Sən niyə birdən-birə bu qərara gəlməsən? Bunu mən yox, atan dedi. Yoxsa atanın sözünü vecinə almırsan? Hə? Yox, anacan. Mən boşana bilmərəm. Gülnarə, qızım. Ana, xahiş eləyirəm. Mənə əzab vermə. Mənim boşanmaq niyyətim yoxdur. Kim boşanmaq istəyir? Hə? Yox, heç kim boşanmır. O yalan deyir, bacı. Gülnarə boşanır. Qızımın getməyinə icazə ver. İndi bu söhbət hardan çıxdı? Birdən-birə nə oldu yenə? Nə olub, qızım? Bilirsən, bu çox uzun söhbətdir. Mən indi bunu sənə izah eləyə bilmərəm. Bunların həyatı təzəlikcə yoluna düşür. Yaxında nəvəmiz olacaq. Burada gəlinin boşanmağına razı olan qaynana yoxdur. Yenə cavanları başa düşmək olar. Bəs sənə nə olub, ay Quda? Qısası, Quda, Gülnarə boşanır. Amma kobudluğum üçün bağışla. Nə baş verdiyini özün Əlişirdən soruşub öyrənərsən. Bilmədiyim nəsə var? Əlişirdən soruş. Mənə qulaq as, bəs deyə inadkarlıq elədin. Nə deyirəmsə onu da elə. Yoxsa istəyirsən atan özü gəlib sənə aparsın. Eşitdin? Başa düşmədim. Sən keç evə görüm. Düş. Sən gir içəri. Mənim bayırda biraz işim var. Sonra bir yerdə nahar eləyərik. Yaxşı? Yaxşı. Eşitirəm, ana. Oğlum, salam. Salam, ana. Necəsən, oğlum? Yaxşısan, balam? Sağ ol, ana. Sən özün necəsən, yaxşısan? Mən də yaxşıyam, sağ ol. İş sona çatdı? Hə, ana. Gedib nikah bağlamaq üçün ərizə verib gəldik də. Hə, lap yaxşı. Afərin sənə. İndi işdə ondan göz qulaq ol. Eşitdin, oğlum? Axı o indi sənin arvadındır. Hər cür adam ona yaxınlaşa bilər. Yaxşı, ana. Bundan ürəyin tam rahat olsun. Oldu. Evdə görüşərik. Oldu, ana. İşin avanda olsun. Sağ ol.
İyi, mənə qulaq as. Xəbərdarlıq eləyirəm, sən çox həddin aşmısan, ha? Mən heç nə eləməmişəm. Nədir, dünən sakitcə çıxıb getdim deyə elə bilirsən mənim əlimdən heç nə gəlmir? Sənlə mübahisə eləməkdən artıq bezmişəm. Hə? Məni rahat burax. Rahat buraxım? Məni rahat burax. Rahat buraxım? Ay, səni tərbiyəsiz. Qal payına. Sən məni vurdun? Ey, ey, nəyin işləsin? Burax, saçımı açam. Burax, öcəm səni. Saçdaşıq dedim. Nəyin işləsin? Sənlərinə moğaza yığılmışam. Saçdaşıq, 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 saçdaşıq. Saçdaşıq. Tərbiyəsiz. Özünüzü ələ alın. Bəsdi. Ayıcə, nəyin işləsin? Ona bir bax. Get. Qasım, nə olub? Nəsə heç yaxşı görünmürsən, çox dəyişmirsən. Qardaş, sən narahat olmayasan deyə, mən neçə vaxtı susuram, amma Əlişirin qızımla yaşamaq niyyəti yoxdur. Elə deyil, qardaş. Bu hardan ağlına gəlib, hə? Bu onun danışığından, qızımla rəftarından bilinir. Hətta ata olacağını eşidəndə belə sevinmədi. Həh, ay Qasım, sən səhv eləyirsən. Biraz da onu başa düş. Özün bilirsən, bu xəbəri heç kim gözləmirdi, ona görə də çaşbaş qaldı. Axı xəbərin var. Bu söhbət onun tələbə yoldaşı ilə elçiliyə getdiyimiz bir vaxta çıxdı. Əlbəttə, bu çox yaxşı xəbərdir. Amma Əlişir təzə-təzə özünə gəlib, başqa planlar qururdu. İndi bu məsələni hətta sənə başa salmağa da çətinlik çəkirəm. Qardaş, mən bu sözləri özümdən çıxarmıram axı. İnan, əgər onları boşandırsaq, hamımız üçün yaxşı olacaq. Qasım, axı bu nə sözlərdir? Əgər hər bir xırda şeyə görə hamı boşansaydı, onda heç həyatın mənası olmazdı. Yeni başlayanda hamı da anlaşılmazlıqlar olur. Əgər tələsməsək, hər şey qaydasına düşəcək. Sadəcə biraz vaxt lazımdır. Qardaş, səndən xahiş eləyirəm. Qərar verməyə tələsmə. Əlişirə biraz vaxt verək. Bu nə deməkdir? Axı, ikiniz də böyük qızsız. Heç utanmırsınız? Hilalə? Mən ona heç nə eləmədim. O özü gəlib mənim üstümə hücum çəkdi. Əlbəttə, qızınız olduğu üçün onun tərəfinə saxlayacaqsınız. Gözəl. Nə gözəl? Axı, niyə onu işdən çıxartmırsan? Bunun üçün səbəb yoxdur. Budur, görmürsən, dava salıb. Bizim ikimizi də işdən çıxart. Gözəl, özünü ələ al, qızım. Ata, dedim ki, onu dərhal işdən çıxart. Sən çox əsəbləşmisən. Niyə işdən çıxartmırsan? Sən niyə belə eləyirsən, ata? Nədir, onu məndən üstün tutursan? Axı, niyə? Yəni, o sənin üçün belə dəyərlidir. İndi ya məni seçirsən, ya da onu. Gözəl, gözəl, axmaqlıq eləmə. Ata, onu seçirsən, yoxsa məni? Mənə cavab ver, ata. Nə baş verdiyini öz gözlərindən gördün? Görməsəm yaxşı idi. Qızların dalaşmağı çox pis olur. Ümid edirəm, gözələ heç bir şey olmayıb. Bilmirəm, məncə yox. Yaxşı, Batır, danışarıq. Oldu. Dayan, Əlişir, hara gedirsən? Söz deməyin xeyri yoxdur, heç bir şey başa düşmür.
Gözəl, sənə heç nə olmayıb ki? Sən yaxşısan? Əlişir, səndən xahiş eləyirəm. Mən daha dözə bilmirəm. Yaxşı, məni buralardan götürə apar. Gözəl, xahiş eləyirəm. Oldu, gözəl, oldu. Özünü əl al. Gedərik, yaxşı? Nə deməkdir? Yaxşı, otur. Ay, sən əclaf. Alçaq. Öldürəcəm. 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 Öldürəcəm səni. Məni çağırmısan? Gəl otur. Yox, ayaq üstə duracam. Məndən boş yerə inciyirsən. Sadəcə, gözəllə dalaşdığını görüb çox əsəbləşdim. Belə getsə, məni klinikada biabır eləyəcəksiniz. Nəysə, məsələ bunda deyil. Sən bir müddət işə gəlmə. Mən özüm səni çağıracam. Sən məni düzgün başa düş. İndi bu ən yaxşı çıxış yoludur. Mən bilirdim. Bilirdim, hər şey dediyim kimi oldu. Sənə demişdim axı, öz qızını məndən üstün tutacaqsan. Mənə səbir ver. İndi nə etmək istəyirsən? Heç nə, bacı. Atamla anam üçün indi çox çətindir. Əsas da atam üçün. Sən onu görsəydin yanıma gələndə, yazıq necə vəziyyətdə idi? Yadıma saldıqca ürəyim ayağımın altına düşür. Mən nə edeyim ki, bacı? Niyə bu sözlərinlə sən mənim ürəyimi sızladırsan axı? Mən sənin ürəyini sızlatmaq istəmirdim. Sadəcə dərdimi deməyə gəlmişim, axmaq qız. Həmin gün bu evə nahaq yerə qayıtdın. Gərək heç onda Əlişiri bağışlamazdın. Bəlkə də bu problemlər də olmazdı. Bəs sonra? Sonra necə olacaqdı, bacı? İndi nə baş verirsə, o da olardı, bacı. Səhv eləyirsən. Mən təslim olmaq istəmirəm. Bundan sonra heç vaxt mən Əlişirdən boşanmayacam. Məndən incimə, Gülnarə. Amma mən Əlişirin qayıdacağına qəti inanmıram. Bax, uşağının olacağını eşitsə də, bir damcı da dəyişmədi. Fikri zikri yalnız gözəlin yanındadır. Kim bilir? Bəlkə indi onlar bir yerdə gəzirlər. Biz doğrudan da qaçırıq, Əlişir. Bunu özün istədin də?
Niye belə narahatsan, gözəl? Mən zarafat eləyirəm. Bugün sənlə Əmirsoya gedəcəyik. Əmirsoya? Yaxşı, bəs mən atama nə deyəcəm, hə? Deyərsən ki, qaçıb getdim. Sənin bu gülüşün üçün heç bilirsən nələr eləyərəm, gözəl. Neyniyə bilərsən? Nə seçmək istəyirsən? Soyuq kola. İndi alıb gələrəm. Yes. Mənə bax. Sən necə tərbiyəsiz qızsan, hə? Yəqin ki, ondan boşanacam. Sən bütün günü işdəsən. Arvadınsa başqa kişilərlə vaxt keçirir. Sənə nə demişdim mən, hə? Nə demişdim? Gel ona bir də geçsin, ayağını vurub sındıracaq. Demişdim, deməmişdim, hə? Deməmişdim, ayağını sındıracaq. Çox başa düşmürsən sən. De görüm, Gülnarədən boşanacaqsan, yoxsa onu evində elə qulluqçu kimi saxlayacaqsan? Bura bax, alçaq. Sənin, mənim arvadımla işin olmasın. Mən Daxili İşlər Naziri ilə zəng eləyirəm. Sizdən şikayət eləyiblər. O səndən boşanmaq istəyir, Gülnarə. Mən bədbəxt olmağa hazıram. Amma heç vaxt sənin olmayacam. Fərhad, sən atama böhtan atan adamı tanıyırsan? Yayımın baş sponsoru Xətai Klinikası.